Gərginlik başa düşmədin, neyin? Niyə, bu bir də denən sual nədir, onu dedən məsələcə. Gərginlə cərəyan fərqi. Fərqi qoy, cərəyan keçir, ondan zor olmur. Cərəyan keçməmişəm. Yox. Ona yəndə rastlənə çıxı. Cərəyan şiddəti vahid zamanda nabirin eyni kəsindən keçər. Elektronlar sahib. Yaxşı, bunu inşallah magistratura gir, orada məlimdənlə söhbət edəyəsən bu konu. Güneş orada bir şey var. Bu beyinlə. Bu hərəkət edilmə. İndi sən burada denən görək, şeylədir, cəriyyəndədir. Burada? Hansı? Ve o gövbe həmin açıbətdə bir sayədə bilmiyorum, hansı növbəyin dəyişikliyə aynıqısın, B növbəsini getməyir. Nə? Mənfi elektronlar. Hansı elektron istəyir? Ümumiyyətlə elektronlar. Hamısı. Bir atomun hamısına elektronlar. Bəli. Bəli. Deməli, bir atomun bütün elektronları hərəkət edir, deyilə? Bəli. Bir protonun bütün elektronları... Bir atomun bütün elektronları hərəkət edir. Yox, sərbəst halda olunan. Ay, sərbəst halda olunan. Ancaq B-dən seçilir. Ancaq sərbəst halda olunan. B-dən elektron keçirsə, bu nə deyir? Bir voltda cüzü. Bəli. Bu olur bir volt. Bir volt olur, anlamır. Bəli. Bu olur bir volt. Bu volt deyir, bu şəşək, o yox volt. Yox, mən o amper yazılır, mən bu. Yox, bir volt deyəndə üçün mən böyle baxdım ki, nələ, o deyəm. Yəni, bir amper olur da, düzdür. Bir amper nə deməkdir? 6. Bir saniyədə. Bir saniyədə. 6,241 olsun, 15-16, yəni elektron keçirsə bu verir, bizə verir, 1 amper. 13,16 olur mənim. Misal üçün də, sən rəqəm hesablamaq lazım. Yox. Sən lazım ki, 1 amper. Rezistə zəhəm. Sıra, əsla. İncəliyəni başa düşdü. Yoxsa da yox. Elektronların keçməsindən, kəsildən. Yəni elektronlar bir saniyədə, məsələn, bir şunursa da, şunurun bir nöqtəsindən gəlib girib içinə baxsan. İçinə baxsan, tutaq ki, şunur kimi götürürsən, götürürsən elektronları sən şey kimi, yəni bu naqili götürürsən bir yol kimi, sən də qalırsan yolun qırağında bir 17 mərtəbəli binanın 10-cu mərtəbəsində. Sənin burada yolun var. Mərtəbəli binandır, 17 mərtəbəli binandır, sənə qalırsan bu 10-cu mərtəbəsində. Elə, baxsan yolda maşınlar gedir. Sərbəst elektronlar bulardır. Yəni, fərqli-fərqli yerlərə hərəkət edirlər də, üçü belə gedir, ikisi belə gedir. Normal bir, hansısa bir qayda qanunla hər şey etləmdir. Amma bir də görsən ki, evdən baxsan ki, arxadan bir dənə tank gəlir. O gəlir, tank gələn kimi, tank gələn kimi. Hamısı istiqamətin dəyişir, hamısı bu tərəfə. Gərginlik olur. Gərginliyi bu tank. Gərginliyi verən bu tankdır. Aynen, o şüsü aynen. Çoşdur. İnsan burdan baxsan, burada cəryan nədir? Baxsan ki, burdan, bu nöqtədən. Bir saniyə nə qədər maşın keçir? Əgər sənin bir saniyəndə 6 verir, neçə dənə sıfırlar varsa da, o qədər cəriyyən elektron keçirsə, elektron həmin olur, sərbəst elektronlardan söhbət gedir, maşınlardan söhbət gedir. Bu qədər elektron gedirsə də nə deyirsən buna? 1 amper. Aydındır. Söv. İndi əgər sənin bu yolunda yolun biraz, gəlirsən bura biraz sıxlıqdırsa da, yəni yolunca daralır. Sən yolun daralır deyə, sən neyini beləsən də, sən bir saniyədə bu qədər məsələ üçün elektron keçsə bilməyəsən artıq. Hansı keçir? Sən bəyək bir saniyədə tutaq ki, 1 amper cəriyyən keçirdin, yəni 1 amperə qədər məsələ, 6 milyard dənə sən elektron keçirdin, indi sən o elektron keçsə bilməyəsən. Yəni orada yolun qısalığına fikir. Çünki yolun, yox, uca yol qısalıdır. Yolun qısalmağı da yolun qısalmağıdır. Hər yerə təsir edir. Yəni, buradan keçən elektronlarla sayılır, buradan keçən elektronlarla sayılır. Çünki yol ləvi qısalıb gəlir, burada tamamlanırdır. Belə dövrə bir hər şey edirlər. Düzdür. Burada qısalımız qısalıbsa da, demək, buradakı maşınların sayı da başlayır zəifləməyə. Hər yerdə maşınların sürəti başlayır zəifləməyə. Hər yerdə bir saniyə keçən elektronlarla sayılır, yəni maşınların sayı başlayır zamanı. Düzdür. Nabirin uzunluğunu asılıdır, bu deməkdir. Uzunluğunu asılıdır. Sağ olun. Müqamətdən. Bu nazik olmaq o deməkdir ki, sənin müqamətin var artıq. Sənin bu dövrəndə müqamətin var. Müqamət deyəni burada bir, tutaq ki, yolda bura belə bir şey bağlayırlar. Yəni, normalda nətər yolda qoymurlar ki, bura təmirə bağlanır.
Sürət ödürdən də. Sürət ödürdür. Yəni bu çünki burdan keçən maşını gözləyir ki, yəni burdan keçsin sonra bura keçsin. Yəni artıq sən burada 2 dənə maşın keçirərdinsə, misal üçün deyək. Sən artıq bir maşın keçirsən, bu ümumi sürətdə başı aşağı düşür. V bərabərdə i ilə sonra i. Və nəyimiz idi? Cəhrimiz. Çəkin. Konferensiyada sıxlar. Yer nəyimiz idi? Gücümüz. Mənim qaçışdırdığım üçün. Nə? Nə, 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 fikrim sizə deyil. Yer gücüz, də düz deyil qardaş. Yorum qalmaz. Ay, sağ ol. İ nəyimiz var? Cəhrimiz. Və nəyimiz var? Gücümüz. Gərginliyimiz. Şöv. Mənim avladlarım. Deməli bizim gərginliyimiz bərabər nəyə? Cəhriyəm olsun gücə. Cəhriyəm olsun gücə, deyil mi? Ha. Müqavimət yoxdur. Ay, sağ ol. Demə bizim gərginliyimiz bərabərdir. Cəryan bu. Cəryan müqavimət olsun. Müqavimət olsun cəryan. Deyil məsələ olar. Bu həmişə bunları qovalayır. Həmişə qovalayır. Bu heç vaxt ona satmır. Bu sürəli qovalaya bilərdilər. Bu deyir ki, daha güclü olsa, bu daha güclü olsa. Bunları da bak, şey qovalayacaq. Sürətlə qovalayacaq. Müqavimətin o qısa xarab olması partlaması, o da gərginliyinin çoxalmasında müqavimətin xarab olması nə, nədən gələr gəlir? Yəni yoldur, iki dənə yoldur, bizim sənin iki dənə yolun var, orta bir dənə körpün var. Körpünün üstünə yazılır ki, qardaş, 500 dənə maşından artıq keçirmədə. Hə, sən də bunun vatını çoxaltmışsan, yəni gərginliyindən ya da cəryandan birini çoxaltmışsan, cəryan, deyək gərginliyi çoxaltmışsan. Gərginliyi çoxaldığında nə edir? Bu elektronlar dediyimiz bu maşından keçirmiş elektronları çevirmişik. Yəni elektrondan keçirmiş maşına çevirmişik də. Burada olan yəni körpünün üstündə olan nələrin sayı çoxalır? Maşınların sayı çoxalır. Maşınların sayı çoxaldığına görə bu sənin bu körpündə maksimum 500 dənə şeyə dözə biləcəyinə görə, nədir onun adı? Elektrona dözə biləcəyinə, maşına dözə biləcəyinə görə sən 600 dənəsini bura gətirəndə bu başdan körpü aşmalı. Körpü aşanla kimi də burayla buranın əlaqəsini kəsəcəksən. Bu da müqavimətin xarabı olacaq. Çünki yolda artıq elektron keçmir burada. Başa düşdün? Aydın. Burada aydın. Enerji 200. Sabit seyredim. Yani yaşlı da seyredim. Yani şu gerginin bu elektrik keşif sebebi sıkıntı yaratıyor. Mesela? Kapıcı olur yani. Ha, durur orada. Yani potansiyallık var orada. Gerginlik var hemen. Ama zerreyen bir kesildiğin bir şey yok. Peki ben bir yani bir yaklaşım. Sen bu aralıkta tutsan top kuracak da sen. Bu aralıkta da tutsan top kuracak. Yani o. Ben yeter olur. Ben yeter tutsan vurmayacağım. Onsuz da sen voltmetrlə yoxlasan, paralel yoxlasan, arzı yoxlasan. Bir ora bir yoxdur. İndi bura qoysan, biri bura qoysan. Siz sən burada müqavimət olsun. Test edəyəm. Nə? Yəni burdan sən bu nöqtələrin bu xəttdə sən cəryanı hesablaya bilmirsən, amma potensiallıq var. Körpülər belədir, burada qırılıb. Yəni potensiallıq var. Amma nə yoxdur səndə? Axın yox, cəryan yoxdur. Birləşik yoxdur, elektronik sim yoxdur, sim görülür. Yəni keçən bir şey yoxdur, amma potensiallıq var, gücü var. Güc bu tərəfində var, deməli. Hansı tərəfində? Giriş tərəfində. Bu tərəfində var. Bu tərəfində sıfırdır. Hədə sıfır, yəni. Sıfıra nisbətən burada potensiallıq var. Bildim. Adımızda bir dənə sim qoysaq, verəcək. Genişdir, hə. Zəhərin şuna qoysa da xəta verəcək. Yəni başqa şey xarab eləyə bilər. Müqavimətsiz olduğuna görə cəryan artacaq. Cəryan deyək ki, o gecə o bir müqavimət vura patlayacaq. Yəni o cəryan artmağı da yəni bu bir müqavimətin əvəzinə sən bir müqavimətin əvəzinə qoymusan şey naqili. Adi naqili. Bu başlayacaq burada dövrənin özünün sürətləşir. Yox, dövrənin özünün cəryanını artırmağa. İ böyüyəcək. Sən cəryanın artmasına görə sənin pen artacaqdır dövrənin. Güc artar. Başa düşdün? Çünki p nəyidir? İ vurulsun bir. Sən i-ni artırsan da güc artır. Güc artırsa da sənin bundan sonra ki, hər hansısa bir müqavimətin tutaq ki 10 vata dözürsə, sən orada 15 vata eləyibsən, sən o müqavimətdə vurub partlayacaqsan. Hə. Bilirəm ki, şey sözümüz. Belə olanda, misal üçün də dövrətdə, nisbət mənfidə, məsəl üçün, buradan, belə buradan, voltmetr ölçəndə başqa cür göstərir. Onu cəhə edib deyilir. Çünki bir ev paralel qoşsan, ampermetr qoşsan, artıcaq paraya. Voltmetr buradan qoşanda gəldiyini başqa cür göstərir. Amma burayla burayla qoşanda başqa cür göstərir. Ola bilməz. Yox. Məsələ, elə bir şey var idi,
Yəni bu naqildir. Naqildə əgər o vaxt da fərqli göstərir ki, naqilin özü keyfiyyətsiz naqil olar ya da uzun naqil olar, onun daxili müqaviməti olar, daxili müqavimət üstünə gəlib onda nəsə göstərə bilər. Amma belə sən ideal variantı göstərsən ki, müqaviməti olar. Var. Hə? Var. Gözlə görünmür. Müqavimət gözlə görsən ki, yox. Yox, sözü ki, yox, tərəf olabilir. Bir şey yox, taxmin etsin. Onun şunu, naqilin özünün daxili müqaviməti. Məftinin özünün daxili müqaviməti. Yəni bir demək istəyirsiniz. Yəni siz necə deyirik, yəni alüminium toxu yaxşı keçirdiniz. Həmin temata. Mis gücü keçirdiniz, alüminium bir şey. Yəni elektronlar özləri, məsələn elə bir elektron, bir elektron belə deyir də, bir naqildə heç vaxt düz hərəkət eləmir. Elektron heç vaxt düz hərəkət eləmir. Elektron gəldi bura dəyir, bura dəyir, belə dəyir, belə gedir, belə gedir, belə gedir, belə gedir. Gərginlik olanda düz Yox, yox, normalda da belə gedir. Harada tutdun, tutdun. Nizamsız. Harada. Biz, yox, belə də nizamsız. Nizamsız deyil, bu nizamlı da belə gedir. Nizamlı da gedir.